Sədərə könüllülər qrupu bu dəfə vətənimizi müdafiəsi uğrunda canlarından keçən şəhidlərimizin ailələrini ziyarət ediblər. Könüllülərin məqsədi beynəxaq Qadınlar Günü münasibəti ilə şəhid ailələrindən olan qadınların bayramlarını təbrik etmək olub. Rayonda yerləşən Şəhidlər xiyabanı ziyarət edildikdən sonra könüllülər Heydərabad qəsəbəsində yaşayan Dilbər Hüseynovanın evində olublar. Dilbər xanç gənclərə keçmiş xatirələrindən danışaraq bu cür alamatlar günlərdə onları ziyarət etdikləri üçün könüllülərə öz minnətdarlığını bildirib. Biz Sədərə rayonunda 5 e, şəhid ailəsinin evində olduq. Onlar bizi çox yaxşı, səmimi qarşıladılar və öz təəssüratlarını bildirdilər ki, bildirdilər şahid ailələri heç vaxt tək qalmayib, heç vaxt tək qalmayacaq. Dövlətimizin qayğısında, səsin də biz də mütəmadi olaraq onlarla görüşlər keçirəcək, onların qayğısına qalacağıq. Şəhid ailələrinə göstərilən diqqət və qayğının nəticəsidir ki, Dilbər Hüseynova rayonunda yeni istifadəyə verilən binadan mənzillə təmin olunub. Qeyd etdik ki, həmin gün Sədərəkönüllüləri Vətən uğrunda döyüşlərdə şəhidlik zirvəsini ucalan Şükürvəliyevin, Məhmanabbasovun və Mübariz Şahverdiyevin ailələrini də ziyarət ediblər. Növlən Sadiqov xanım, Rəssəmzadə Hidayət Seyidov xəbərlər.